Salam, Realen TV efiridədəm. COVID-19 pandemiyası başlandığı dövrdən Azərbaycan bu mübarizənin ön sıralarında dayandı və Ömürlü Yaşayış Səhiyyə Təşkilatının apardığı bu mübarizəyə öz töhfələrini verdi. O cümlədən ötən ilin sonlarından etibarən Azərbaycan vaksinlərin ədalətli bölgüsü və elçətənliyin məqsədilə yaradılmış Covax platformasına da öz töhfələrini verdi və əlbəttə ki, bu platforma yaradılanda elan edilmişdi ki, Vaksinlər dünya ölkələrinə bərabər şəkildə paylanacaq, ədalətli bölgə həyata keçiriləcək. Amma təəssüf ki, belə olmadı və biz məhz son vəziyyəti Azərbaycan nümunəsində təhlil etməyə çalışacağıq. Azərbaycanın Covax platformasına verdiyi töhfələr və əksinə, Covax platformasının heç də ədalətli olmayan bölgüsü. Qonağımız isə Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, Səhiyyə Komitəsinin üzvü Müşfik Məmmədlidir. Müşfik müəllim hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Müşfik müəllim, elə bu məsələlərdən danışarkən ikili standartlar məsələsi, ikili standartlar bir anlam olaraq anlayış olaraq artıq bizim təsəvvürümüzdə yaranır. Elə bir ki, Qərb bu dəfə artıq vaksin yolu ilə, vaksinlər vasitəsilə ikili standartların hədəfinə çevirib Azərbaycanı. Nə deyə bilərik? Əslində qərəzli vaksin diplomatiyası nədan ibarətdir bu gün? Nə baş verir? Çox təəssüf ki, hər zaman olduğu kimi, istər bütün beynəlxalq münasibətlərdə, istərsə də dediyimiz artıq vaksinasiya prosesində biz bu ikili standartlarla qarşı-qarşıya qaldığımızı görürük və bir daha əmin oluruq. Çünki bilirsiniz ki, pandemiyaya başladığı ilk gündən etibarən Azərbaycan həm öz ölkə əhalisinin sağlamlığını qoruması istiqamətindən, həm cənab prezidentin təşəbbüsləri sayəsində bütün dünyada bu platformada mümkün ola biləcək bütün addımları atmışdır. Belə ki, həm dünya ölkələrinin pandemiyaya mübarizədə də mümkün ola biləcək e, iqtisadi baxımdan vəsaitlərin ayrılması, həm dünyanın 30-dan çox ölkəsinə birbaşa yardımlar istiqamətində və o cümlədən də bütün dünya ölkələrinin çox ümidlə yanaşdığı Covax platforma platformasının formalaşmasında və bu platformaya öz mümkün ola biləcək bütün öz dəstəyini və o cümlədən də Hər vasitə ilə bu platformada iştirakını təmin etmişdir Azərbaycan. Amma çox təəssüf ki, Covax platformasında biz yaradılışının məqsədindən kənara çıxımları müşahidə edirik. Çünki cənab prezidentin qeyd etdiyi kimi, burada biz vaksin ədalətsizliyinin və vaksin millətçiliyinin şahidi oluruq. Dünya ölkələri öz ehtiyacından həddən artıq inkişaf etmiş ölkələri, öz ehtiyacın öz ehtiyacından artıq miqdarda vaksin sifariş edirlər. Fə antəl cəlzətdən ibarətdir ki, vaksinlərin istehsal texnologiyası bu ölkələrin əlində cəmləşmişdir. Və bu baxımdan da bizim atacağımız addımlar bu platformada hər zaman olduğu kimi Azərbaycan öz sözünə, öz fikrinə sədaqətli bir ölkə kimi cənab prezident tərəfindən bütün mümkün ola biləcək addımlar atılmışdır. Amma bu addımların qarşılığında biz nə görürük? Azərbaycan Covax-ın yaradılmasındakı olan o məntiqdən kənar artıq ə yanaşmaların şahidi olur. Çünki vaksinlə təminatda gecikmələr olur. Hətta iqtisadi baxımdan əgər biz bu platformaya yanaşsaq, bizim ölkəmiz mümkün ola biləcək bütün iqtisadi resurslardan istifadə etmişdir və bu prosesdə yaxından iştirak etmişdir. Ancaq vəsait ödənilsə də belə, vaksinlə təminatda e, bu yəni bu vaksinlə təminatda biz e, təmin olunmamanı müşahidə edirik Bəli. və gecikmələri müşahidə edirik. Və bilirsiz müəllim, əslində hər hansısa bir paralel aparmaq olar. Çünki vaxt var idi ki, Qarabağ məsələsində biz ikili standartların şahidi olurduq və Azərbaycan Qarabağ problemini özü həll etdi. Bu ikili standartların əhatəsində özü öz qətiyyətini ortaya qoydu. Bu gün də artıq vaksin elə birinki bir yol ora olaraq seçilibdi. Yəni elə birinki əslində ə, mahiyyət dəyişmir, amma forma dəyişir, məzmun dəyişir. Mən bir qədər tarixə ekskursiya edərək deyim ki, Azərbaycan müstəqilliyi əldə etdi etdiyi ilk günlərdən etibarən bu yanaşmaların şahidi olur. Yəni bilirsiniz ki, Azərbaycan haqsız haqsız bir formada ilk vaxtlar müstəqilliyini əldə etdiyi zamanlarda Azərbaycanın azadlığına dəstək axdı qəbul olundu və Azərbaycan bu dəstəkdən kənarda qaldı. Hətta bəzən müxtəlif bir embargolarla qarşı-qarsıya qaldı. Bəli. Ərazi bütövlüyünün bərpasında bütün dünya ölkələri ərazi bütövlüyünün olmazsa olmaz bir şərtini, BMT üzv dövlətlərin ərazi bütövlüyünün tanınması olmazsa olmaz bir şərt kimi olmasına baxmayaraq, sözdə bu bəyanatlar olunsa da, biz e, bu prosesdə Qarabağ münaqişəsi müddətində biz bu tamamilə fərqli bir Azərbaycana qarşı ikili standartlardan olan bir yanaşmaya şahid olduq. Eləcə də Azərbaycan öz haqlı mübarizəsində və bu 30 illik diplomatik mübarizədə hər zaman bütün beynəlxalq hüquq normalarının dünya ölkələrinə necə tətbiq olunmasını görürdüsə və özünə də o zülmün nisbətini tələb edirdi. Çox təəssüf ki, burada da biz ikili standartlara şahid olduq. Amma cənab prezidentin dəmir mantiqi və dəmir yumruğunun ətrafında birləşmiş xalqımız bütün bu ikili standartların hər birini alt üst etdi və biz öz ərazi bütövlüğümüzü bərpa etdik. Bəli. Amma çox təəssüf ki, indi isə Azərbaycan pandemiyayla mübarizədə həm dünya ölkələrinin mümkün ola biləcək bütün töhfəsini vermişdir. O cümlədən də vaksinasiya prosesində mümkün ola biləcək bütün addımları atmışdır, həm öz ölkəsinə, həm də bilirsiniz ki, biz qoşulmama hərəkətinə üzv olan dövlətlərin biz aparıcı bir dövləti kimi və rəhbərlik etmiş bir dövlət kimi Ölkə prezidenti bu, bu bu prosesdə aparıcı öncül rol oynayır və təkcə biz özümüzə qarşı ədalətli yanaşmanı deyil, o cümlədən də o ölkələrə qarşı. Bilirsiniz ki, 64-dən artıq bir ölkə vaksinlə, demək olar ki, təminatdan kənarda qalmışdır. 67 hətta dəqiq. Bəli, artıq 60 son nəticə, son rəqəmlər 67-də elan olunur. 67, 67 ölkə vaksinasiya prosesində geridə qalır. Ancaq Azərbaycan bu prosesi, bilirsiniz ki, hər zaman Azərbaycanın istər pandemiya ilə mübarizədə, istər ölkə iqtisadiyyatının inkişafında, istərsə də siyasi proseslərdə hər zaman Azərbaycan strateji yanaşmasının və prosesə proses şəklində yanaşmanın tərəfdarlarıdır. O baxımdan biz vaksinasiya prosesində bu ikili standartlarla üzbəxsl qalma ehtimalımızı nəzərə alaraq ölkə rəhbəri, ölkə prezidenti tərəfindən digər ölkələrlə məsələn Çinlə alternativ olaraq bu sığortalanma idi. Bu sığortalanma idi. Ancaq sığortalanma olmasa idi onda o zaman Azərbaycan vaksinasiyada hansı mərhələdə olardı? Bax bu sual ə, həm dünyadakı ölkələri düşündürməlidir, o ikili standartlarla yanaşma bizə yanaşan ölkələri düşündürməlidir. Həm də əgər biz insanların azadlığı, demokratiya və digər Ümumi beşəri dəyərlərdən çıxış ediriksə, insanların ən mühüm hüququ onun yaşama hüququdur. Əlbəttə, ən bu yaşama hüququnu təmin etməkdən ətəri insan sağlam olmalıdır. Sağlam olma olmasından ətəri isə həm e, pandemiyada az zərərlə ölkələr bu prosesdən çıxmalıdı. Ancaq COVAX platformasında bu zür yanaşma artıq dediyimiz o təməl hüquqi dəyərlərin də ikili standartlarla yanaşmasına şahid olduq. Məşkur müəllim. E, deməli e, çox gözəl vurğuladınız ki, bəli ödənilib, yəni ödənişlər də olubtu, amma təəssüf ki, hələ də biz həmin o e, peyvəndləri bu platforma Covax platforması çərçivəsində ala bilmirik. Məsələnin başqa bir tərəfi də var. E, məsələn, e, hələ mart ayının əvvəlində elan etmişdilər ki, yaxın 2 həftəyə sizə e, vaksinlər çatdırılacaq. Də amma bu məsələ uzadılır, yəni artıq 2021-ci ilin 1-ci rübbi sona çatır. Və e, çox maraqlıdır ki, məhz bu ikili standartların hədəfi Pandemiyanın ilk günlərindən üstün yanında olmuş Azərbaycandır. Bu, yəni məsələnin çox vacib bir tərəfidir. İndi bax siz necə bilirsiniz? Yəni bax bu vaksin Covax platforması üzrə vaksinlərin ölkəmizə çatdırılmamasında əsas səbəb kimi bu ikili standartlarda nə götürülə bilər? Yəni Azərbaycan artıq faktiki olaraq Ə, öz mövqeyini qoydu ortalığa. BMT-də də bizim qətnamamız qəbul olundu, bizim təşəbbüsümüz prezidentin təşəbbüsü əsasında. Bundan sonra biz nələri gözləməliyik? Nələr baş verəcək? Bilirsiniz ki, cənab prezidentin təşəbbüsü ilə 23 mart tarixində Bəli. BMT insan hüquqları şurasında bu bax bu dediyimiz e, yanaşmaların daha ədalətli olması üçün müvafiq olaraq bir, bir də qeyd edim ki, bizim ölkəmizin təşəbbüsü ilə bu qərar qəbul Bəli, olundu. Bəli, həm də Qoşulma Məhəlkətininin sədri kimi prezident bunu Bəli, Qoşulma Məhəlkətininin sədri, sədri kimi cənab prezident tərəfindən bu təşəbbüslə çıxış olundu və Azərbaycanın təşəbbüsü ilə bu qətnamə qəbul olundu. Ancaq biz yenə də ikili standartların Azərbaycana tətbiq olunmasını çox təəssüflə və böyük ə buna qarşı böyük bir etirazla qeyd edirik. Çünki nə, nəyə görə Ümumdünya Səhiyyə Təşkilatı diqqət edirsə, dünyanın bəzi aparıcı dövlətləri və super güclər tərəfindən də bəzən ümumiyyətlə Ümumdünya Səhiyyə Təşkilatının atdığı addımlar tənqid olundu, Ümumdünya Səhiyyə Təşkilatına ümumiyyətlə yardımlardan imtina olundu. Amerikanın bundan öncək administrasiyası. Azərbaycan azabdan, qaldı Ümumdünya Səhiyyə Təşkilatında. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının yanında qaldı. Mümkün ola biləcək bütün proseslərdə nə mümkündürsə, Azərbaycan həm dediyimiz kimi beynəlxalq platformada, həm də ə, bir fərd olaraq digər ölkələrə yardım baxımından iştirak etdi. Və bununla səhiyyə təşkilatı tərəfindən də bu rəsmi şəkildə bəyan edildi və bu prosesdə də Azərbaycanın aparıcı rolu qəbul olundu. Ümumi səhiyyə təşkilatının rəhbəri tərəfindən bir neçə də qeyd olundu. Ancaq real işə gəldikdə biz bu prosesdə dediyimiz kimi iqtisadi cəhətdən də yəni bütün ödəmələri həyata keçirməyimizə baxmayaraq, müxtəlif bəhanələrlə bir qədər gecikmə əvvəlcə mü müəyyən bir fikirlər sürüldü ki, vaksində bir qədər gecikmə olacaq. İndi isə vaksin təminatından artıq imtinaların meydana çıxması bunu onun göstərir ki, Azərbaycanın bütün təşəbbüslərinə baxmayaraq, bu platformada olan ölkələr, xüsusən də həmin o texnologiyaları öz əlində cəmləşdirmiş və vaksin istehsalında aparıcı olan ölkələr Bilavasitə öz şəxsi maraqlarından, öz ümummilli maraqlarını digər beynəlxalq maraqlardan ön planda tutdular və nəinki vaksinasiya prosesinin hansısa bir mərhələsini əsas gətirərək, hətta stok ehtiyat yaradılar və öz ehtiyaclarından, cənab prezidentin də qeyd etdiyi kimi, bir neçə dəfə artıq vaksin ehtiyatı yaraddılar. Bununla da digər ölkələri çox çətin vəziyyətdə və insan sağlamlığını riskə atacaq bir vəziyyətdə qoyurlar. Və, Bu da ikinci standartın bir nümunəsidir. Və biz elə burda da qeyd elədik ki, əslində noyabr ayında hətta qərb sosial elmi tədqiqatlar ə, mərkəzləri ə, konkret bir rəqəmlər yayıdılar ki, hələ noyabr ayında yer kürsə əhalisinin 14%-inin yaşadığı ölkələr, yəni inkişaf etmiş ölkələri deyirik, onlar vaksin ehtiyatının təxminən 53%-ni artıq almışdılar. Və bu məsələni də ilk dəfə olaraq bəli, cəna prezident qaldırdı, Azərbaycan prezidenti qaldırdı, BMT-də və başqa kürsülərdə və bunun əlbəttə ədaləti də olduğunu vurğuladı. İndi məsələnin başqa tərəfi də var. Axı Azərbaycan vaksin peyvəndlərin vurulmasında addım atan ilk, yəni region üzrə ilk ölkədir. Yəni region hə. ölkələrindən birinci biz bu addımı atdıq. Yaxud başqa başqa bir tərəfdən yanaşsaq Tutaq ki bu gün əgər biz ə, vaksinləri almasaydı, tutaq içindən, yəni biz səvortalanmışdıq. O zaman belə çıxırdı ki, biz prosesə belə başlaya bilməyəcəyik. Və Kovaxın bu gün göstərdiyi müddət də münasibət. Gəlmir aya müddətdi. Yəni əsas məqsəd də budur. Yəni bu birbaşa insanlığa sığmayan addımlardı. Giri standartlar, xarici diplomatiya olması öz yerində, amma insanlığa sığmayan addımlardı və ümumiyyətlə dünyanın ə, o dünya səviyyəsində qəbul edilmiş o səhiyyə E, belə deyək, prinsiplərinə də zidddir. Yəni biz əgər dünyanı bir qlobal bir məkan Bəli. kimi nəzərə yetirsək, bir ölkənin sağlamlıq sektorunda, sağlam, sağlamlıqla əlaqədar problemləri yarandıqda və bilirsiniz ki, artıq inteqrasiya çox yüksək səviyyədə həyata keçmişdir. Bəzən hətta ə, bu müxtəlif ə, siyasi strukturlar və müxtəlif siyasi xadimlərdən də qeyd edil- qeyd edildiyi kimi, artıq dünya qlobal bir kənddir. Yəni hər birimiz bir-birimizlə əlaqəliyik və bir bir sahədə, xüsusən Bəli, pandemiya sahə. və xüsusən də infeksiyanın yayılmasında bu qədər yanlış, ədalətsiz və dar düşüncəli fikirlərlə yanaşdıqda biz pandemiya ilə mübarizədə istədiyimiz uğurları belə qazana bilməyəcəyik. Yəni bunu mən digər ölkələr timsalında deyirəm. Yəni bütövlüklə bu prosesin öhtəsindən gəlməkdən ötrü həmrəylik təkcə insani baxımdan və müəyyən humanizm prinsiplərindən daha çox Bu prosesin qarşısını almaqdan ötürü birgə səyləri gərəkdir. Birgə səylər olmadan infeksiyanın qarşısını biz həm inkişaf etmiş ölkələrdə, həm inkişaf etməkdə olan ölkələrdə və digər bütün məkanlarda bu prosesə bir BMT çərçivəsində də cənab prezident qeyd edirdi ki, BMT-nin bu proseslərdə iştirakında sanki bir lənklik, bir qədər geri qalmalar müşahidə olunur. Yəni bunu deməkdə bizim ölkə rəhbərlərinin məqsədi ondan ibarət idi ki, biz bu prosesin qarşısını birgə səylərlə ala bilərik dar bir ölkədə, dar bir sərhəddə biz də, vaksinasiyanı də, həyata keçirsək, də, də. orada uğur qazanmışıq kimi gör, görünsə də belə, ancaq digər ölkələrdə bu prosesin sönməməsi və diqqətinizə çatdırıram ki, Ümumdünya səhiyyə təşkilatının rəhbəri də qeyd etdi ki, digər bir ölkədə hələ də prosesin sürəti yavaşınmamışdısa, vaksinasiyala və bunun qarşısını ala bilmiriksə biz, o zaman pandemiyanı yəlma sürətinin azalması barədə heç bir kəs söyləyə bilməz. Çünki bu gün də dünya vəziyyət öyrə açandır, çünki Ümumdünya Səhiyyə Təşkilatının elə ə, bu günlərdə keçirilən növbətən ənənəvi mətbuat konfransında elan olunurdu ki, dünyada pandemiya ilə vəziyyət ağır olaraq qalmaqdadır. Yəni orada xəbərdarlıqların müəyyən o demək səviyyələri var və bu baxımdan da hələ bu virusun davam edəcəyi, tar bitəcəyi tarix hələ bəlli deyil. Bu səbətdən əslində onlar tələsməli idilər platforma çərçivəsində vaksinləri çatdırmağa. Doğru bilirsiniz, məntiq bunu gərəkdirir. Bəli. Amma biz ümümləşdirsək bu fikirləri, əgər ə, bəyan etdiyimiz insan hüquqları, bəyan etdiyimiz insanların ə, hər bir ə, imkanlardan eyni hüquqla yararlanması baxımından yanaşma tərəfindən analiz etsək, burada böyük bir yanlışlığın olduğunu görürük. Əgər iqtisadi baxımdan analiz etsək, burada, yəni iqtisadi yanaşmaların da olmamasını görürük. Çünki vaksin vaksinasiya prosesində hətta ödəniş etmiş ölkələr Azərbaycan təmsalında bundan geri qalır. Üçüncü bir baxımdan humanizm prinsiplərindən diqqət etsək, humanizm prinsipləri isə taban-tabana ziddidir. Çünki insan həyatı, insan sağlamlığı əgər ön plandadırsa, o zaman bu fikirləri bəyan etmiş ölkələrin yanaşmasını hansı sözlə, hansı fikirlə, hansı məntiqlə izah edə bilərlər? Və bir məsələ isə ondan ibarətdir ki, biz əgər qlobal məkanda və dediyimiz o, insani prinsipləri əldə rəhbər tuturuqsa, o zaman bu yanaşmanınsa heç bir izahi yoxdur. Və məsələnin iqtisadi tərəfi də var. Yəni mən əgər bu ödənişi eləmişəmsə, mən öz məlumatımı almalıyam. Bu Təmür. qanundur. Və bunun qeyri-müəyyən vaxta qədər belə deyək ki, uzadılması ə, söhbət təkcə insanlıq prinsiplərinin, insanlıq qanunlarının pozulmasından getmir, həm də iqtisadi münasibətlərin pozulmasından gedir və Azərbaycan da öz işini etibarlı tutaraq məs vaksinini yanvar ayında başladı içindən alınan vaksinlər hesabına və bu gün artıq vaksinasiya prosesi də gördüyümüz kimi uğurla getməkdədir. Başqa nələri biz etməliyik? Çünki dəqiqan da biz hələ ki Covaxdan konkret nə vaxt vaksin gələcəyini bilmirik. Hansı addımlar atılmalıdır hüquqi çərçivədə? Müşfik müəllim, bax ə, siz tutaq ki, Milli Məclisin deputatı olaraq, Səhiyyə Komitəmiz üzvü olaraq hüquqi cəhətdən hansı addımları biz atmalıyıq? Çünki biz o dekabr ayında ora müəyyən qədər 21 milyon dollar hətta təhfə də vermişik, ödəniş eləmişik. Bə. Amma bu çərçivədə biz hələ ki onun qarşılanmamışıq. Hüquqi müstəvini bəlkə biraz aydınlaşdırar e, bu am. Burda e, dediyimiz kimi həm iqtisadi yanaşmaların artıq pozulduğunu gördüyükdə, biz təbii ki müxtəlif beynəlxalq instansiyalarda bu məsələni qaldırmışıq və Azərbaycan diplomatiyası bu sahədə də öz səsini uzaldır və mümkün olacaq platformalarda bu barədə öz fikirlərini bildirir və mümkün ola biləcək tələbləri də həmin o platformaya üz olmuş, orada imzası olmuş ölkələrdən bunu tələb edir. Və ə, biz ə, bir daha əmin oluruq ki, istər öz ərazi bütövlüyümüzün bərpasında, Bəli. istərsə də əhalimizin sağlamlığının qorunmasında bəyanatlara, müxtəlif gəlişi gözəl sözlərə, müxtəlif ölkələrin ə, pafoslu bəyanatlarına etibar etməməliyik. Yəni də biz strateji addımlarımızı və cənab prezidentin Tamamlı şəkildə qeyd etdiyi kimi öz gücümüzə arxalanaraq atdığımız strateji addımları davam etməli. Sizin də çox doğru olaraq qeyd etdiyiniz kimi biz zamanında vaksinasiya təminatını etməsəydik, o zaman yanvarın 18-də Cənubi Qafqazın ilk ölkəsi kimi vaksinasiyaya başlayabilməzdik. Və artıq bilirsiniz ki 500 minli rəqəmləri keçmişik vaksinasiya prosesində. Bu da kifayət qədər sürətli bir addımdır və kifayət qədər də sürətlə gedir və vətəndaşlarımız və da Əm mühüm məsələ həmrəylik prinsiplərimizi Vətən müharibəsində necə etdiksə, burada da həmrəylik prinsiplərimizi əldə rəhbər tutmalıyıq, öz gücümüzə arxalanmalıyıq, öz ölkə rəhbəri, rəhbərimizə güvənməliyik, öz ölkə rəhbərliyimizin atdığı addımlara mümkün ola biləcək bütün dəstəkləri verməliyik. Azərbaycan iqtisadi, siyasi Hər bir cəhətdən güclü olduqsa, bizim qarşımızda heç bir problem dayanmayacaq, olmayacaq və bu problemləri biz öz gücümüzlə həll edəcəyik. Azərbaycan da dəfələrlə sübut etmişdir ki, biz bu prosesləri Fəal. həll etmək iqtidardındır. Şükürlüm, təşəkkür edirik studiy studiyamıza gəldiyinizə görə. Qeyd edək ki, Real Interview-un həm söhbətçisi, Azərbaycan Respublikası Milli Məclisinin Səhiyyə Komitəsinin üzvü, millət vəkili Müşfik Məmmədli idi. Salamat qalın.